Job. Hamınızı hoş gördük. Değerli teleekran karşısında eyleşen bizim doğma Azerbaycan halkımız, bizim seyircilerimiz ve burada toplaşan bizim azizlerimiz, doğmalarımız, hoş gelmişsiniz, sefalar getirmişsiniz. Bugün benim için iki kat değil, belki de 10 kat mesuliyetli bir gündür. Azerbaycan kanalında ilk defadır ki ben deyiliş yaparıram ve bu benim için en mesuliyetli, en değerli ve en önemli günlerden biridir. Açılış günüdür bugün. Ben ilk önce ATV kanalının müdüriyetine, bütün yaradıcı heyetine öz teşekkürümü bildirirəm ki, belə bir məsuliyyətli işi mənə etibar etdilər. Aparıcılıq mənim səriştəm olsa da belə, yaradıcılığımın 44 illik fəaliyyəti müddətində həm sənətimdə, həm də aparıcılıq fəaliyyətimdə böyük bir məsuliyyət hissi daşımışam çiyinlərimdə. Həm mənəvi olaraq, həm də fiziki bir şəxs olaraq özümü sizə bacardığım qədər məcburi deyil, sizin ixtiyarınıza, sizin öhdənizə özümü bıraxdığıma görə o məsuliyyəti mən daşıyıram və özümü o cürdə tanıtmışam. Mənim əzizlərim, mən özüm haqqında çox şey danışa bilərim. İnşallah düşünürəm ki, gələcək verilişlərimizdə mən sizə açıqlama eləyəcəyəm. Çünki bu açıqlama mənim özüm, bu açıqlamada mənim bir dünyam yaşayır. Amma bu günləri bizim, yəni ATV kanalında topladığımız belə bir mövzu adı mənim dünyam adlanır. Mən öz dünyamla sizi yavaş-yavaş tanış edəcəm. İstəyirəm ilk öncə çox dəyərli bir qonağımızı bura dəvət etməzdən əvvəl sizə bir sujet təqdim eləmək istəyirik. Ona baxın, ondan sonra mən münasibətimi və gözəl qonağımızı dəvət edəcəm. Sujet gəlsin. Şair, nasir, tərcüməçi, kinodramaturg, Azərbaycan Respublikasının əməkdar incəsənət xadimi Baba Vəziroğlu. Tanrı onu bizə 1954-cü ilin soyuq yanvar günündə pay verdi. İsmayıllı rayonunun Molla İsaqlı kəndində anadan olan Baba Vəziroğlu təkcə böyük ailəsinin deyil, böyük xalqının da qürur yerinə çevrilməyi bacardı. Əsrarəngiz İsmayıllı təbiətinin gözəlliyi onun ruhuna elə hopdu ki, illərdir Bakıda yaşayıb, burada yaşadı olsa da, təbiətdən gələn saflığı onu heç vaxt tərk etmədi. Səmimiliyi ilə seçilən ziyalımız elə əvvəldən çalışqan və əməksevər olub. Belə ki, orta məktəbi bitirdikdən sonra işin böyüyü kiçiyi olmaz deyib, Pravda kolxozunda işə başlayıb. Hüquqşünas olmaq istəsə də atasının buna etiraz etməsi səbəbindən Azərbaycan Dövlət Universitetinin jurnalistika fakültəsində təhsil alıb. İlk sevgi məktubunu orta məktəbin aşağı sinifində alan şair, sevgi yolçusu olsa da mənzil başına çatmamağı üstün tutur. Müxtəlif illərdə, müxtəlif məsul vəzifələrdə çalışan Baba Vəziroğlunun həyatındakı ən böyük vəzifəsi isə şairlik oldu. Sözə olan ilahi sevgisi sayəsində minlərlə bir-birindən gözəl şeirləri yarandı. Çox uşaqlı böyük bir ailədə böyüyən Baba Vəziroğlu iki qız, bir oğul atasıdır. Mükafatları çox olan Baba Vəziroğlunun ən dəyərli mükafatı isə xalqının ona olan sonsuz sevgisidir. Açıq fikirliliyi və maraqlı düşüncə tərzinə görə Baba Vəziroğlu əvəzsiz həmsöhbətdir. Elə ona görə də Mənim Dünyam layihəsinin ilk qonağı əməkdar incəsənət xadimi Baba Vəziroğludur. Bəli, bəli, beləliklə mən ilk qonağımızı dəvət edirəm. Onu çox gözlətmədən, hamımızın çox sevdiyimiz Baba Vəziroğlu gəlir. Thank you.
Bravo. Uşaqlar, çox təşəkkür edirəm. Mənim üçün də bu bir sürpriz oldu. Baba müəllimin, Kemalın musiqisi olan Səndən Nigaranam sözləri əlbəttə ki, möhtəşəm baba Vəzroğlunundur. Baba müəllim, xoş gördük sizi. Sağ olun, xoş gününüzə gələyəmişə, necə ki gəlirik. Bu gün də xoş gününüzdür. ATV telekanalında xoş günüdür, çünki ilk verilişdir. Onu da deyim ki, mən çox həyəcanlıyam. Bilirəm, çox həyəcanlıyam. Mən sizdən 10 qat həyəcanlıyam. Çünki siz mən niyə həyəcanlı olursunuz? İlk qonağam. Mən ilk öncə onu demək istəyirəm ki, baba müəllim, yəni bunu burada tamaşaçılarla bərabər və sizlə bərabər bölüşmək istəyirəm ki, o qədər mənim də və tamaşaçıların da ehtiyacı var ki, bizim mədəniyyət və ədəbiyyat sahəsində çalışan, yəni zəhmətkeş, dəyərli şairlərin, yazıçıların, publisistlərin, müğənnilərimizin, bəstəkarlarımızın, ümumiyyətlə sənət dünyasında, sənət camiyasında çox böyük fədakarlıq göstərən insanlarla bir görüşlər təşkil etmək əzmində oldum, istəyində oldum. Ona görə mən istədim ki, mən yox, hamımız, bütün yaradıcıyət istədi ki, məhz ilk qonağımız baba müəllim olsun. Baba müəllim, necə siz nə var, nə yox? Şükür, yaxşıyam. Bayarda gözəl bir payız havasıdır. Hə, bayırda payız havasıdır. Və içərdə amma bahardır. Amma içərdə yaz bahar. Bəli, yaz bahar. Elə belə deyilmir ki, yəni şair müğənni olan yerdə, bəstəkar olan yerdə, musiqi olan yerdə yaz havası, bahar havası duyulur. Baba müəllim, mən bir sual vermək istəyirəm sizə. Bu veriliş mənim dünyam adlanır. Mən istərdim ki, sizin iç dünyanızda, daxili dünyanızda olan, yəni mənim dünyam dedikdə, siz özünüz üçün nələri kəşf edirsiniz, nələri görürsünüz? Mənim dünyam deyəndə baba müəllim öz dünyasını nəyindən izah eləmək istər bizə ilk növbədə? Mənim xarici dünyam haqqında siz çox geniş, qəşəng bir sujet verdiniz. Yəni, bütün hər şey sadalandı. Mənə elə gəlir, bunu etmək çox asandır. Yəni, insanın müəyyən bioqrafiyasını danışmaq asandır. Çox-çox asandır. Amma siz dediyiniz iş dünyası, mənim dünyam dedikləri bir anlam çox-çox mürəkkəb və qəliz bir məsələdir. Bunun bərə gərək saatlarla, günlərlə danışasan və danışmaq mümkünmü onu? İnsan iş dünyası, İş dünyası ilə elə doğulduğu gündən mən deyim ki, bəlkə də özünü anlayan gündən, ayağı yer tutan gündən öz iş dünyasını zənginləşdirməklə məşğuldur. Və sonda gəlib ömrün müəyyən bir mərhələsində birdən ondan soruşasan ki, sənin iş dünyanda nələr var, bunu danışsan dilə gəlməz. Bir qəlbə, bir ürəyə neçə-neçə dünyaları birləşdirmək olurmuş. Deməli, o qəlb, o ürək o qədər geniş olmalıdır ki, o mənim. Yəni, bir insanın bir qəlbi ürəyə geniş olmasa, o ürəyə, o qəlbə neçə-neçə dünyaları toplaya bilməz. İsa xanım, bir də mən onu demək istəyirəm ki, sadəcə iş dünyadan danışanda, yəni mənim dünyamdan danışanda mən bu cür anlayıram ki, insanın yavaş-yavaş müəyyən həqiqətlərə gəlib çıxmasıdır. Bu yaşla deyil. Bu yaşla deyil. Bu, bilmirəm, müəyyən, yəni zahiri atributlarla deyil, gərək insan kamilləşsin ki, müəyyən mərhələrdə o mütləq həqiqətlərə gəlib çıxsın. Məsəl üçün, mənim mütləq həqiqətlərim çoxdur həyatda. Ən böyük odur ki, mən dünyada heç kimlə, heç nədən, heç vaxt heç nə umuram. Ancaq özümlə umuram, özümə güvənirəm. Baba müəllimi belə tanıyıram, ona görə çox böyük keyif alıram onun həqiqətlərindən. Ondan isə xanım, yaşamaq çox asan olur. Çox asan olur. Heç kimlə olmayanda yaşamaq çox asan olur. Heç kimlə küsmürsən, incimürsən. Məşhur bir mahanda dediyim kimi, sizin ifa elədiyiniz mahanda dediyim ki, kimi, yəni dünya dəyməz göz yaşına. Bizim bir damla göz yaşımız bu dünyanın özündən bahadır. Ona görə də bu dünya üçün ağlayıb sıtqamağa dəyməz. İnsan yalnız özünə güvənməlidir. İnsan yalnız özündən küsməlidir, inciməlidir. Özü ilə fəxr eləməlidir. Və ən böyük insanın dostu ilə özüdür, ən böyük düşməni də özüdür. Düşmən o mənada ki, yəni, hərdən düşmən kimi o ikinci mənin sənə nələrsə deməlidir və səni əgər əyri yoldasansa, haqq yoluna qaytarmalıdır. Mən çox sevinirəm ki, ömrüm mərhələsində mən müəyyən həqiqətlərə gəlib çıxmışam. Baba müəllim, mən sizlə ünsiyyətdə, söhbətdə həmişə hər zaman yəni tanıdığım babanı daha dəfələrlə kəşf edirəm və bu anda doğrudan dərk elədim ki,
Sizin kimi sözün dəyərinə, dərin bilən, insanlığa, bəşəriyyətə qiymət verən, qəlbində onu qoruyan, sözündə də qoruyan, bir mühafizə edən bir insan kimi sizi kəşf eləyirəm və düşünürəm ki, sizinlə ünsiyyət qurmaq, sizinlə söhbət eləmək nə qədər vacibdir. Bir var ki, bu böyük keyf verir bizə, böyük zövq verir, böyük o arzuları, istəkləri məmnun edici bir tərzi verir, amma bu çox az sözdür. Buna ehtiyacı var. Bu ehtiyacı özünüz görürsünüzmü ki, misal üçün insanlarla söhbət elədikdə siz onlara nəyi verirsiniz? Onların qəlbinə, onların ruhiyyələrinə nəyi bəxş edirsiniz? Bunu hiss eləmişsinizmi özünüzdə? Çox belə bir incə mətləb üzərinə gəldiniz, Nisa xanım. Mən uzun illər elə düşünürdüm ki, bu tele görüşlərdir, müəyyən, yəni ekranın ayırdığı görüşlər, yəni şairlə, yazarla, tamaşaçılar ayıran bir sət olursa ortada, bu, yəni şairin, yəni onlarla təmasına heç bir mani ola bilməz, mən belə düşünürdüm. Yəni efirə çıxdım, milyonlar baxdı. Və sən güya ki, öz tamaşaçılarından, dinləyicilərindən, oxucularından güya ki, ünsiyyətdə oldun. Aha. Amma sonradan dərk elədim ki, canlı görüşləri heç bir şey əvəz edə bilməz. Heç nə əvəz edə bilməz. Mən inanın ki, çox zaman müəyyən o, ola bilsin, hərdən o qədər də vacib olmayan tele görüşlərdən imtina eləyirəm vaxtın azlığından. Bilirəm, xəbərim var. Amma canlı görüşlərdən, İmtina eləyə bilmirəm, bax əsgərlərlə görüşürəm. Demək olar Respublikanın bütün ali məktəblərinin tələbələrlə görüşmüşəm. Bəli. Orta məktəb şagirdləri ilə görüşürəm. Ahallar evində insanlarla görüşürəm. Yəni canlı görüşlər. Rayonlarda, regionlarda insanlarla görüşürəm. Görürəm ki, bu canlı ünsiyyət nə dərəcədə insan üçün vacibdir. Heç bir onu televiziya ekranı, radio dalğası əvəz eləyə bilməz o görüşləri. Mən nə qədər stimul alıram bu insanlardan və bəlkə də məndən də nəsə onlar bir stimul alırlarsa, bir müsbət enerji alırlarsa, nə xoş mənə. Mən inanıram o müsbət enerjinin alışına, yəni hər bir kəs tərəfdən. Və nə qədər də bir növdə, nə qədər də mən biraz şablon desəm, bir ilham alıram, yaxşı belə deyək. Çox gözəl, həqiqi mənədə çox gözəl. Və yazıb yaratmağa insanı həvəsləndirir ki, səni dinləyən insanlar var, səni sevən insanlar var. Sənin şeirlərini oxuyanlar, o şeirlərlə düşünənlər, sevənlər, sevilənlər, insanlar var. Və sən, yəni, belə bir nahaq, belə xeyirsiz bir işlə məşğul deyilsən, sən xeyirli bir işlə məşğulsan ki, insanları sən düşündürə bilirsən, sevindirə bilirsən, bəzən ağlada bilirsən, bəzən... Nə bilim, həyata bağlaya bilirsən. Bəli, bəli. Çox vacib bir işdir. Təbii ki, hər birimiz, hər bir insan bir ömür yaşayır. Çünki insanlarımızı istəyirəm, söz çox güclü, qüdrətli bir silahdır. Ondan hər cür istifadə eləmək olar. Bəli. Nadan əlində, bir manyak əlində o silah ölümcül bir şeyə çevrilə bilər. Xəstə üçün bir şəfa ola bilər. Bəli, amma humanist bir insan əlində o insanları həyata bağlaya bilər, insanları sülhə dəvət edə bilər. Bəli, bəli. Cəmiyyəti barış içində yaşamağa dəvət edir. Amma sözdə insan mənəviyyatında olan təxəyyülün məhsulu, göstəricisidir. Ona görə, deməli, insan özü özlüyündə, yəni məşhur şəxsiyyət olmasa da belə, insan özü özlüyündə bir şəxsiyyət olursa, şəxsiyyət kimi formalaşırsa, onun təxəyyülündə olan, dialektində olan, ifadəsində olan sözlər çox qüdrətli və təsir edici olur. Necə ki, Vahab müəllimin yazılarında. Mən bayaq yadımdan çıxdı sizə təbriki çatdırım, yəni təbriki deyim. Çaşdığımdan bilmirəm, təbriki çatdırım, təbrik eləyim mi? Axı, bu günlərin müəllimləri gündür, baba müəllim. Mən bütün müəllimləri təbrik edirəm. İktidai... Çox təşəkkürlər. İktidai siniflərdən tutmuş ta ali təhsil ocaqlarında təhsil verən müəllimlərimizi mən təbrik edirəm. Dünyadan köçmüşləri Allah rəhmət eləsin. Çünki biz onların sayəsində ana dilimizin mükəmməlliyini öyrəndik, təhsil aldıq, böyüdük. Ondan sonra hər biz bir peşənin sahibi olduq. Amma müəllimlərimiz bizə öyrətdi ki, siz ailədə, ailənin evladı olmaqla yanaşı, hər biriniz bir vətəndaşsınız. Siz özünüzü bir vətəndaş kimi yetişdirməyə də bacarınız. Bu, bizim müəllimlərdən aldığımız bir dərs. Baba müəllim, o da
şagird olub, tələbə olub. Və əlbəttə ki, bir az sonra Vahab müəllimin tələbəsi var ki, biz onu bura dəvət eləyəcək, hə, Vahab müəllim? Dəvət eləyəcək inşallah. Amma ona hələ biraz vaxt var. Mənim Vahab müəllimə bir sualım da var. Növbəti qonaqlarımızı dəvət etməzdən əvvəl. Siz oğlaq bürcüsüz, hə? Səhv eləmirəm ki? Yox, səhv eləmirsiniz. Vahab müəllim öz bürcü ilə razılaşır, yoxsa yox? Yəni ki, o tərəddüdlər var mı ki, yox, heç mənim bürcümdə olanlar mənim xüsusiyyətimdə, xasiyyətimdə yoxdur? Vallahi mən açığını etiraf eləsəm ki, mən bu, bu nə deyim, nə elmi deyirlər buna? Qaraskop. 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 Hələlik qaraskop deyək. Əstəğfurullah, elm dedim. Yəni, qaraskop adlı bir əyləncə ilə çox az maraqlanıram və ümumiyyətlə maraqlanmıram. Yəni, burada babam əlimdən razılaşıram. Çünki mənim də bəzi xüsusiyyətlərim o qaraskopdan uyğun gəlmir. Çünki mən düşünürəm ki, yəni insanın bəxti, taleyi haralardasa bizim bilmədiyimiz bir aləmdə yazılır. Yazılır və o sonradan gerçəkləşir, reallaşır. Amma sonradan ki, bu ulduzlara görə, bürclərə görə insanın taleyini göyə müəyyənləşdirirlər, onun gününün, ayının, ilin necə keçdiyini göyə öncədən görürlər, bunlara mən inanmıram. Mən düşünürəm ki, haradasa bir ilahi qüvvə var və o bizim taleyimizi, şansımızı, yəni gələcəyimizi müəyyənləşdirir və buna qəza və qədər deyirlər və biz buna müdaxilə etməyə iqtidarında deyilik. Bu mənada sadəcə düşünürəm ki, insan öz bildiyi o haqq yolu ilə gedməlidir və yaşamalıdır. Heç bir, bilirsiniz nə qədər o bürclərə baxıb sabahki gününün planını dəyişən insanlar var, nə bilim. Amma o plan dəyişəndə uğursuzluqlara da rast gəlirlər, tuş gəlirlər. Çünki insan çaşır artıq, insan öz yolundan sanki sapır. Çünki insan mənə elə gəlir ki, öz həyatını yaşamalıdır, normal həyatını yaşamalıdır. Planları dəyişəndə əlbəttə ki, Allahın acığına gəlir. Çünki Allah həmişə deyir ki, ay insan, məni güldürmək istəyirsənsə, öz gələcək planlarından danışır. Çox gözəl. Mən də sizi biraz güldürmək istəyirəm, nə ilə bağlı. Sizin burada yaşınız yazılıb, mən o yaşı demək istəyirəm. Amma siz təksib eləməyin də, xahiş edirəm. Onlar burada, bilmirəm, 16 ya 19 yaş yazıb. Rəqəmləri belə tərsinə qoymaq da olar, düz də demək olar. Siz özünüzü neçə yaşında hissəyirsiniz, baba müəllim, əgər sir deyirsə? Yox, sir ola bilməz, əlbəttə ki, siz mənim təqvim yaşını təxminən dediniz. Amma mən özümü günün müəyyən ovqatlarında, müəyyən çağlarında tamam başqa-başqa fərqli yaşlarım. Dəyişmirsiniz də ona görə? Yox, adam dəyişmir. Dəyişirəm. Ay millət, ay cəmat. Səsin də batırıq, ay cəmat, ay millət deməkdən. Yox, yox, bir də görürsən ki, günün bir çağında deyirlər, bəlkə 120 yaşda bir ixtiyar bir qocadır. Amma günün başqa bir çağında, başqa bir ovqatda olanda mənə deyirlər ki, bu cavan oğlan kim tanımadı? Bəli. Yəni, tamam fərqli-fərqli. Mənə elə gəlir ki, o mənim içimdir, üzə çıxır və yaşımı mənim öz daxili dünyam müəyyənləşdirir. O mənim dünyam var. Bəli, bəli. O mənim yaşımı da müəyyənləşdirir, ovqatımı da müəyyənləşdirir, insanlara münasibətimi də müəyyənləşdirir, həyata münasibətimi də müəyyənləşdirir. Hər şey aslan təbiətə, fəsillərə münasibətimi də müəyyənləşdirir. O indi görürsünüz, çöldə payızdır sizin... Yox, çöldə payızdır, indi birazdan... Burada bahardır. Televizorumuzda birazdan reklamlar gələcək, orada reklamlar olacaq. Xahiş edirəm uşaqlar, reklamlara ayrılaq yavaş-yavaş. Bizə baxmağı davam edin. Çox maraqlı görsiyyətimiz olacaq.